بسم الله الرحمن الرحيم. وقروا كباركم وارحموا صغاركم واصلوا أرحامكم. وقروا كباركم وارحموا صغاركم واصلوا أرحامكم. Bismillahirrahmanirrahim ve bihî nestaînü. Sallallahu alâ seyyidinâ Muhammedin ve âlihi tâhirin. Salamun aleykum ve rahmetullah. Hər vaxtınız xeyirli olsun dəyərlı tələbələr, bizi izləyən müsəlman bacı və qardaşlar. Bugünkü bəhsimizdə keçən bəhsin davamı olaraq günah etməyin məzəmməti haqqındadır. Keçən bəhslərdə biz günah etməyin məzəmməti haqqında olan Quran ayələrinə, hədislərə və həmçinin günahın insan həyatında ənəcəmin mənfi təsirləri ola bilər. Bu haqqda danışdıq və axırıncı dərsdə, sonuncu dərsdə günahı, günah-ı kəbiri, yəni böyük günahlar barəsində bəzi məsələləri qeyd etdik. Hansı günahlara böyük günah deyilir, böyük günahların sayı nə qədərdir, onlara işarə olundu. Bugünkü bəhsimizdə mən istəyirəm günahı təkrar olaraq əmələ gətirmək haqqında danışaq. Baxın, günah öz üzünə pisdir. Bir dəfəsə də pisdir və günahdır e, və bunun müqabilində Allah Taala bizi cəzalandıra bilər. E, və bunun məzəmməti haqqında da işarə etdiyim kimi, məsələn, ayələrə, e, hədislərə toxunduq. Bugünkü bəhsimiz bundan ibarətdir ki, təəssüflər olsun ki, bəzi insanlar e, nə əncə günah etmirlər, bəlkə günahı təkrar olaraq əmələ gətirirlər terminolooji baxımından buna israr bər günah, yəni günaha israrlı şəkildə əməl etmək. Israr demək olar ki, bizim dildə də mənası məlumdur. Israrlı şəkildə, yəni bir işi təkrar olaraq, ardıcıl olaraq əmələ gətirmək. Bizim mövzumuz günah olduğundan baxmayaraq ki, çox Quran ayələrində, hədislərdə bizə buyurulur ki, mütləq şəkildə insan gərək günahdan çəkinsin. Lakin günah etməmək bir şeydir, günahı təkrarlıq əmələ gətirməmək başqa bir şeydir. Yəni əgər insan səhv elədi, qəflətdə oldu, şəhvəti buna qələbə çağıldı, bir dəfə günah etdi. Yenə insan peşman olarsa, tövbə edərsə Allah Tala bunun günahını bağışlayar. Amma bəzilər təəssüflər olsun ki, Nəyin ki günah etmir, bəlkə günahı təkrar olaraq əmələ gətirir. Bizim bir sıra Quran ayələrində və həmçinin hədislərdə müstəqil olaraq günahı təkrar etməyin məzəmməti haqqında e, ayələr və hədislər vardır. Mən bir neçə Quran ayəsi və həmçinin hədislərə işarə edim və bunun insanın həyatında olan zərərlərinə də toxunaq. Allah təala Valqə surasının 41-46-cı ayələrində belə buyurur. Auzu billahi minəşşeytanir racim. Bismillahir rahmanir rahim. V əshabu şimalin <Sessizlik> ma əshabu şimal fi samumin və hamim və zillin min yahmum və kanu yuserruna aləl hinsil əzim. Vaqiyə surəsində Allah təala insanları bir neçə dəstəyə bölünür. Əshabul yəmin, yəni o şəxslər ki, onların namə əməlləri onların sağ əlinə veriləcək. O şəxslər ki, qiyamət günündə ikinci dəstə, onların namə əməlləri sol əllərinə veriləcək. Təbii ki, sol əlinə verilən e, yəni namələri, namə əməlləri sol əlinə verilən şəxslər bunlar günahkar insanlardılar, fasiq insanlardılar, zalim insanlardılar və mucazat olunmağa layiqdir, cəzalanmaya layiqdirler. Allah mətub bu insanlar barəsində Quranın Vaqiə surəsinin 41-40-cı ayələrində söz açır və buyurur ki, əshabiş şimal, yəni namə əməlləri sol əlinə verilən şəxslər, o kəslərdir ki, fi səmumin və həmimin. Bunlar e, möhkəm bir qorxulu bir əzab içində olarlar, səmum küləyinin əzabında olarlar və həmimin qaynar suunun içərisində. Bu bir növ həqiqəti, nədir bizə məlum olmasa da, axirətdə günahkar insanların əzabının növünə işarə edir. Davamında buyurur ki, və zillin min yahmum və yahmumdan olan çölcədə olarlar. Yahmum nədir? E, təfsirdə işarə olunur ki, yahmum Cəhənnəm atəşinin tüstüsünün kölgəsi. Yəni həqiqətdə yahmum Cəhənnəm atəşinə işarədir. Zild də çölcə deməkdir. Cəhənnəm atəşinin tüstüsünə yahmum deyilir. Zild də nədir onun kölgəsidir. Yəni bunlar kölgədə olacaqlar, amma o kölgə nəyin kölgəsidir? Cəhənnəm atəşinin tüstüsü havaya qalxar. O tüstünün kölgəsində olarlar. Bu da bir növ bir Cəhənnəm əhlinin əzabına işarə edir. Və bunlar ki bu növdə olan, bu azınacaqlı əzaba giriftər olarlar, bu cürə cəzalanırlar. Bunların günahları nə idi? Bunların təqsiri nədən ibarət idi ki bu formada günaha və əzaba düyçar olurlar? Allah təala davam edir və kənu yusirunu alal hinsil azim. Bunlar o kəsilər idilər ki, bu dünyada, yəni təklif aləmində böyük günahları israrlı şəkildə təkrar olaraq əmələ gətirdilər. Yəni əgər bir nəfər e, təsadüfən bir günah elədi, hətta böyük bir günah elədi. Amma sonra peşman oldu, davam edəmədi və Allah Taala dərqəhnə tövbə elədi. Allah Taala belə insanları e, qiyamətdə bu formada olan acınacaqlı, dərdi e, əzaba gür giriftar etməz heç vaxt. Bu bu cür əzab o insanlara aiddir ki, israrlı şəkildə günahı təkrar edirlər. İndi e, günahları artıq mənhşar edəmi. Hər hansı bir günahı ki, keçən verilişimizdə, ki, sən bəhsimizdə işarə etdik. Bir nəfər ola bilər şəhvətinə tabe olar, naməhrəmə baxar. Allah göstərməsin, bəzi günahlara mürətəkib olar. Amma bir dəfə onu elədi, peşman olar. Allahı yadına salsalar, axirət alamının hesab gününü yadına salsalar və təkrar etməz. Belə bir insanlar bağışlanar. Allah Taala'nın rəhməti, xüsusi rəhməti onların da halına şamil olar. Amma o kəsələr ki, Allahdan həyə etmirlər. Hesab gününü udu, unudublar. Sən cənnət və cəhənnəmdə qoyublar ayaq altlarına. İsrarlı şəkildə günaha davam edirlər. Belə insanların cəhənnəmi bu formada əzaba düçar olarlar. Bu bir nümunə ayədir ki, bunun kənarlarında başqa ayələr də vardır. Nuh surəsinin 5-ci, 6-cı, 7-ci ayələrində də e, günaha israrlı şəkildə etməyə işarə olunmuşdur. Amma mən bu mövzuda olan bir sıra hədislərdən nəzərinizə çatdırım. E, Qale Sadiq alayhissalam la səğirətam al-israr və la kəbirətam al-istihbar. O çox gözəl hədislərdən biridir. İmam Sadiq alayhissalam buyurur ki, biz keçən dərslərdə işarə etdik ki, bir sıra günahlar ə başqa günahlara müqayisə ediləndə onlara günah-ı səğirə deyirlər. Yəni kiçik günahlar. İmam Sadiq əleyhissalam buyurur ki, əgər hətta kiçik bir günahı da insan israrlı şəkildə, təkrar olaraq, davamlı şəkildə əmələ gətirərsə, buna səğirə deyilmir. Yəni səğirə o günahdır ki, müqayisə ilə ələ gəlir digər günahlara nisbətdə. Əgər insan bir dəfə onu əmələ gətirdid. Səf elədə ikinci dəfə əmələ gətirdi. Bəli, bu günah səğirədir. Allah təala inşallah bunu bağışlayar. Amma əgər bir nəfər kiçik bir günahı davamlı olaraq əmələ gətirir. İmam Sadiq əleyhissalam buyurur: "La səğirə təməli israr". Əgər insan kiçik günahda israrlı şəkildə təkrar olaraq əmələ gətirərsə, bu səğirə deyil. Bir çox hədislərdə inşallah işarə olunacaq. İnsan əgər kiçik günahlarda davamlı sürətdə əmələ gətirərsə, belə bir insan həqiqətdə böyük günaha mürətəkib olmuşdur. Və davamında bu ki, vəla kəbirətə məl istihvar. Əgər insan böyük bir günahı bilmədən əmələ gətirərsə, sonra istihvar edərsə, əsas bunun üçün böyük günah hesab olunmur, günah yazılmır. Bəs əgər insan kiçik günahları davamlı şəkildə edərsə, bu kiçik deyil, həqiqətdə böyük günah etmişdir. Əgər bir nəfər böyük günah edib, amma sonradan peşman olub, istighfar edib və təkrar olaraq əməllə gətirməyib, əslində bu nəyin ki günah deyil, nəyin ki e, kəbirə deyil, ümumiyyətlə günah da hesab olunmur və Allah təala belə insanın günahını bağışlayır. Bu bir hədis. Başqa bir hədis də İmam Qazim əleyhissalamdan nəql olunub Əməli-i Muhəqqiq kitabında buyurur ki: "Vəlatəstəgillu qaliləz-zunub." Buyurur ki, günahların kiçikliyin az hesab etməyin. Deməyəm ki, bu günah kiçikdir. Bunu əmələ gətirsəm nə olacaq? Əgər Allah Teala məni günah məni əzabı versə, mənə cəzalandırsa, elə ilkəc bu günaha görə cəzalandırsın. Bu sözləri deməyin. Günah nə qədər kiçik olsa da belə onu siz kiçik hesab etməyin. Fə inna qalīləz-zunūb yajtami'u hattā yakūna kasīran. İmam Kəsim əleyhissalam hədisin davamında bunun səbəbinə də işarə edir. Nə üçün kiçik günahlarda biz az hesab etməyək? Buyur, şu həmin az bildiyiniz, kiçik bildiyiniz günahlar cəm olar və nəticədə böyük günah hesab olunar. Bu da bir hədis. Başqa bir hədisdə Həzrət Əmir Əli Möminə Əl əleyhissəlamdan nəql olunub, buyurur ki: "La tasxurma yaumel qiyama və la tasxurma ya yazurru yaumel qiyama, fakun fi ma axbarakumullah kaman ayena." Buyurur ki, qiyamətdə hər o şey ki, bizim dərdimizə dəyəcək, bizim üçün faydalı olacaq, onu kiçik hesab etməyin. Əgər 1 manatla Allah yolunda bir nəfərə kömək edə bilirsənsə, demək ki bu 1 manatdan nə olacaq? Bunun da qiyamət gününə insana faydası dəyəcəkdir. Və bunun müqabilində vəlatə səxurmə yəzurru yawmul qiyamə. O şeylər çəki qiyamət gündə bizim zərarımıza tamamlanacaq. Onu da kiçik hesab etməyin. Çünki Zəlzələ surəsində Allah təala buyurur da Fəmən yəml misqalə zərrətin şerrəngə hər kəs zərrə qədər də bu aləmdə kiçik günah etsə də belə zərrə qədər Allah təala onu cəzalandıracaq. Yəni onun zərəri bizə dəyəcək qiyamət günündə. Ona görə İmam Əli əleyhissəlamu şü vəla təsqurma yəzur yəmləki yəmə. Hər o şeyçi qiyamət gündə insanın zərarına tamamlanacaqsa insanın haqqı yoxduğunu kiçik hesab eləsin. Davam edək. Fa kunu fi ma akhbarakumullah kaman ayene. Allah Təala Quran-ı Kərimdə hər şey sizə xəbər veribsə peyğəmbərin vasitəsilə onlara yəqin gözüylə baxın ona yəqin edin və bilin ki bunlar həqiqətdir. Ki qiyamətin əhvalı barəsində çoxlu ayələr vardı ki, qiyamətdə insanların vəziyyəti necə olar? İnsan öz atasından qaçar, anasından qaçar, uşağından qaçar. Hətta razı olar ki, dünyada nə vardı, verilsin versin amma bu nicat tapsın. Belə bir qorxulu gün üçün gərək insan hazır olsun və kiçik günahlardan da uzaqlaşsın. Başqa bir hədisdə İmam Əli əleyhissalam buyurur ki: "Əzəmuz zunub inda Llahi zunubun əsərə alayhi amil". Allah yanında ən böyük günah. Baxın, biz keçən e, bəhsimizdə böyük günahlara işarə etdik. Ki böyük günahlar hansı günahlardır? Adı aparıldı. Amma İmam Əleyhissalam bu hədislində buyurur ki, Allah yanında ən böyük günah o günahdır ki, o günah sahibi onu təkrar olaraq əmələ gətirsin. Yenə də qeyd edirəm, biz məsum deyilik. Bizdən böyülər də ola bilər, alim olsun. Amma bu da məsum olmadığı üçün bəzən qəfilətdə onlar bir günah edə bilər, birinin xətrinə dəyə bilər, birinin haqqını tapdıla bilər. Amma qəfilət üzündən olar. Sonradan başa düşər, tövbə edir, Allah təala da bunu bağışlayar. Oşə Allah yanında ən böyük günah hesab olunur. Həzrət Əliyəlsəlam da buna işarə edir. Günahı edən şəxs təkrar olaraq, ardıcıl olaraq bilir günahdır amma buna baxmayaraq əmələ gətirir. Ən böyük günah bu hesab olunur. Başqa bir hədisdə yenə Həzrət Əliyəlsəlam da buyurur ki: "Əlli israru yujibun nar". Hər kəs günaha ısrarlı şəkildə təkrar olaraq əmələ gətirərsə buyurur ki, bu bunlara belə bir günaha israr etməyilik cəhənnəm atəşinə səbəb olar. Və bunun məzmununda həddindən artıq çoxlu hədislər var. Başqa bir hədisdə buyurur ki, "Əz-zəmmuzu nunubi indəllahi subhanahu cənbun sağ ora indi sahibi. Allah yanında ən böyük günahlardan da biri budur ki, həmin günahı edən şəxs günah sahibi etdiyi günahı yüngül hesab edə." Bəs buna əsasən günah bir şeydir günahı təkrar şəkildə əmələ gətirmək başqa bir şeydir. Bacardığımız qədərində ümumiyyətlə çalışaq, heç bir günahı əmələ gətirməyək. Günah günahdır. Bizim cəhənnəmə getməyimizə səbəb olar, bu dünyada fasik olmağımıza səbəb olar. Və bunun da özünə məxsus mənfi təsirləri var insanın bu dünyasında və axirətində. Amma bunun kənarında günahı təkrar olaraq, hətta kiçik günahları belə təkrar olaraq davamlı şəkildə insan əmələ gətirərsə, bu özü kiçik hesab olunmur. Bu böyük günahlardandır və bunun məzəmməti haqqında Quran ayəsinə işarə edən vaqiə surəsi və bir neçə məsum imamlardan nəql olunmuş hədisləri siz dəyərli möminlərin nəzərinə çatdırdıq. Amma nə səbəb olur ki, insan e, günahı israr və idarə günaha israr edir və təkrar olaraq və davamlı şəkildə bəzi günahlara əmələ gətirir. Bunun da istər-istəməz özünə məxsus amilləri var. İnşallah gələn dərsimizdə e, günahı təkrar şəkildə əmələ gətirməyin amillərinə işarə edəcəyik və bunun insan həyatında nə kimi fəsaddları vardı, bacardığımız şəkildə, bacardığımız qədərində onlara da işarə edəcəyik. Və salaməlikum və rəhmətullah və bərəkətu. اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد